Hüquq Bey məhkəməsində neler yaşandı? Hal-hazırda Hüquq Bey adına verilmiş apellyasiya şikayətinə Bakı Apellyasiya Məhkəməsi qərar qəbul etdi. Qərara əsasən həbs qəti imkan tədbirinin müddətinin uzadılmasına dair Nizami Rayon Məhkəməsinin qərarı qüvvədə qaldı. Biz öz müdafiəmizi onun üzərində qurmuşduq ki, həbsin uzadılmasının prosessual və maddi əsasları yoxdur. Və məhkəmə hesab etdi ki, şikayətimiz əsassızdır və birinci instansiya məhkəməsinin qərarını qüvvədə saxladı. Həbs qərarı ilə bağlı Avropa Məhkəməsindən şikayət göndərilibmi, yoxsa göndərilibsə nə yerdədir durumundan bağlı? Bildiyim qədər bu məsələ ilə Elçin Sadıqov məşğul olur və məndə olan məlumata görə artıq həbs qəti imkan tədbirinin ilkin seçilməsi qərarından daxili instansiyalar tükədildikdən sonra Avropa Məhkəməsinə şikayət olunub. Tabii ki, mən sağlıq durumu ilə bağlı, çünki qızı onun durumu ilə bağlı narahatlığını ifadə etmişdir. Yəni, hal-hazırda açığı deyim, Tofiq Bey ilə Apellyasiya İnstansiya Məhkəməsində xüsusi danışmaq imkanım olmadı. Sadəcə prosessual məsələlər müdafiə etdim məhkəmədə, şikayətin prosessual əsaslarını və o barədə hər hansı bir şey deyə bilmərəm. Dəqiq məlumatım yoxdur. Bir də yəqin ki, Tofiq Bey ümumiyyətlə prosesin ilkin mərhələlərindən özünü qəti olaraq təqsirli bilmir və hesab edir ki, bu məsələ ona qarşı qurulmuş bir hüquqi məsələdir, qeyri-hüquqi məsələdir və özünü təqsirli bilmir və dəfələrcə qeyd edir ki, ümumiyyətlə o cinayət törətməyib, cinayət ona qarşı törətməyib. Mən Tofiq bəylə əqidə yoldaşıyam, başa düşsən. İl yarımda ondan asta-asta dostluq edirdim. İlham Əliyev, mən Tofiq bəylə tez sizinlə tanışam. Sizinlə bir oxumuşam Moskvada, MİQİMO'da 3 ay. Siz nə edirsiniz bu koronavirus, K19, pandemiya vaxtı, siz nə edirsiniz? Siz bank edirsiniz. Bütün dünya sizdən tələb edir ki, bu Azərbaycanın simbolunu azad eləsən, bu nədir? Mən şəxsən fəxr edirəm Tofiqlə.